Buda Elşad Qaraevin mediyadan gizlətdiyi xanımı. Müğənniz Elşad Qaraev ilk dəfə həyat yoldaşı Xalidə xanımla görüntülənib. Cütlük lent azın kameralarına övladları Həcəlin toyunda tuş gəliblər. Qeyd edək ki, Elşad Qaraev bu günə qədər həyat yoldaşını mediyadan gizlədibmiş. Onu da qeyd edək ki, dünən Elşad Qaraev qızı Həcələ toy edib. Nə sarayda keçirilən məzəlisə şou biznesin bir çox tanınmış simaları qatılıb. Müğənni Elçin Hüseynovun idarə etdiyi toya xalq artisti Zaur Zəyev, əməkdar artist Göfərzadəyeva, müğənnilər Əlikram Bayramov, Əflatun Qubadov və başqaları gəlib.